kokmaya bəyənmirsə, bu da mənim sənə hədiyəm olsun. Dimdüzün qaynana, maldı sözün qaynana. Dimdüzün qaynana, maldı sözün qaynana. Görək belə qaynananı mən belimdə gəzdirmi? Bu maşını siz kürəkənizi almışsınızsa, kürəkəniniz sizə, qaynana yox e. Ana deyəcəm. Ana! Ana! Xotta! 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 Dur! Dur maşını xotta da! Da xotta burada neyinim mən? Xotta da bir dənə maşını da xotta. Elə bir ki xarici maşın verib almışsan altıma. Hələ bir maşın da istəyirsən mənlə. Səndən yaxşılıq nə gəlir sandıq yuxuda görmüşəm onu. Xotta! Dur, qay süt çıx getsə da. Xotta mı neyinim? Xotta neyin maşını gəlsirsən mənim başım imkanla 20 dəfimizi qatıram da.